Bura Bakının mərkəzi prospektlərindən olan Nəriman Nərimanov prospektidir. Prospektin yol qırağı divarları elə möhtəşəmdir ki, heyran qalmamaq mümkün deyil. Bir də sən gəl o divarın arxasına bax. Üfünətdən baxa bilsən, ərazi söküntü ərazisi olsa da, hələ də orada yaşayanlar var. Lakin zibilliyin, çirkabın əlindən tərpəmək olmur. Görünür, pərdənin arxasında qalıb unudulmuş hər şey kimi, bu küçənin cəmaatı da unudulub. Gəl bura, Hasan. Hayır. Bəlkə bura, bəlkə.